Getirmedi sərhəddə heç kəsi göndərəsi deyil. Çünki nə biz elə bir sərhəd pozmamışıq. Əgər bir 50 metr o tərəfə keçmiş isə, bunlar da bu tərəfə keçmiş isə, bu gərginliyi sərhəd belə də ki, öz aralarımızda həll etməliyik və buna da çağırışlar olub. Sərhəddə baş verən son təxribatlarda Ermənistanın məqsədi bəlli oldu. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert İlham İsmail deyib. Ekspert dünən KTMT üzvlərinin onlayn toplantısında Nikol Paşinyanın təşkilatın Ermənistan-Azərbaycan sərhəddinə yerləşdirilməsi ilə bağlı çağırışının Ermənistanın niyyətini ortaya qoyduğunu bildirib. Qeyri-müəyyənlik var və belə davam etdikcə istənilən beynəlxalq görüşlər ərəfəsində təxribat devam edecek diye İlham İsmail əlavə edib. Yani buna uygun hem Ermənistanda müəyyən biz razıyıq da bu məsələlər. Ona göre razıyıq ki bizim için bəllidir. Azərbaycan keçmiş Azərbaycan SSR-in xəritəsi var. Yani ki bunun əsasında olmalıdır. Ermənistan deyir ki yox, az qala böyük Tigranın xəritəsi də 1300 il bundan əvvəl təxminən belə bir şeylərdən danışırlar. Ama əvvəl axır gəlib çıxmalıdır. Təəssüf ki bu olmur. Yani sərhədlərimiz müəyyənləşməyincə və bizim orada sərhəd qurğularımız, sərhəd avadanlığımız, klassik o tikanlı məftillər, müşahidə məntəqələri, patrol xidmətimiz yaranmayınca bu insidentlər tez-tez baş verəcək. Çünki məsələlərin həll olunmadıqca, hələ mən demirəm ki, bizim qarşımızda o sərhədin ən böyük belə deyək, problemi olan Qazaxdakı anklav kəndlərimiz, bizim o kəndlərin Azərbaycana qaytarılması, bizdə bu proseslər hamısı dayanıb, hələ dayanıb. Bunlar olmalı, bu məsələnin sürətləndirilməsi təbii ki, Azərbaycan diplomatiyasının artıq üstündədir. Yoxsa biz bu təxribatları tez-tez görəcəyik sərhəddə. Siz fikir verirsiniz də, son vaxtlar ən ciddi hadisə 16 noyabrda baş vermişdi. Yadınızdadır orada bizdə şəhid, bizim də şəhidlərimiz vardı. Səfərimizdə 7 şəhidimiz olmuşdu. Və qarşı tərəfdən də bağlıdır. İndi elə tamaşaçılar da bilsinlər ki, bu dünənki insidentdə elə təkcə biz şəhid verməmişik. Yəni ki, qarşı tərəfdən də ölən var. Yəni Ermənistan mənbələrinin dediyinə görə 2 nəfər ölüb, 2 nəfər də yaralıdır. Və təbii ki, Ermənistan niyə bunu siz demişkən ki, bunu etdi? Məqsədi nədir? Və bu məqsədi elə dünənki video konfransda, bu MDB ölkələrinin video konfransı, daha doğrusu KTMT ölkələrinin video konfransında Paşinyan ortalığa qoydu. KTMT-nin Qazaxıstandakı hadisələrə müdaxiləsindən sonra Ermənistanda belə bir təsəvvür yaranır. Rəhbərlikdə də belə bir təsəvvür yaranır. Yeri gəlmişkən birisi də KTMT-nin dönəm sədri Ermənistanda hal-hazırda. Dünən o həmin video konfransda Paşinyan məsələ qaldırdı ki, KTMT gəlsən Azərbaycan və Ermənistan dövlət sərhədinə dəvət edirik. Çağırırıq onları. Və bunun üçün də bir bəhanə lazımdır ki, elə həmən bəhanədə, məsələ o video konferans getdiyi müddətdə həmən vaxtı insident baş verir. Bunun sözünü gücləndirmək üçün görürsünüz də Azərbaycan təxribat elədi. Halbuki özləri təxribat eləyir ki, məhz qarşı tərəfində söhbət elədiklər, o KTMT-nin digər üzvləri də inandırmağa çalışsınlar. Amma qarşı tərəfdəkilər də kifayət dərəcədə artıq Paşinyanın da, Ermənistanın da mövqeyinlə aydın təsəvvürlər olduğuna görə gedəsi deyirlər və KTMT sərhəddə heç kəsi göndərəsi deyil. Çünki nə biz elə bir sərhəd pozmamışıq. Əgər bir 50 metr o tərəfə keçmiş isə, bunlar da bu tərəfə keçmiş isə, bu gərginliyi sərhəd belə deyək ki, öz aralarımızda həll etməliyik və buna da çağırışlar olub. Çox təəssüf ki, bax, Ermənistanın məqsədi budur ki, sərhəddə beynəlxalq qüvvələr yerləşdirsən. Əgər KTMT gəlmirsə, hətta yazdım, Paşinyan əvvəllər deyildi ki, Minsk qrupuna daxil olan dövlətlərin beynəlxalq qüvvələri gəlsinlər. Yəni Fransanın, Amerika Birləşmiş Ştatlarının da təbii ki, Rusiyanı qane eləməyən məsələlərdir. Yəni bax biz təxrib bu məsələ həll olunmayınca demarkasiya məsələləri, sərhədlərin müəyyənləşməsi də və qarşı tərəf sərhədimizin tanınması haqqında bəyanat eləməsə və bu bəyanatı eləmək üçün siz bilirsiniz ki, onlar konstitusiyasındakı o müstəqillik deklarasiyasına dəyişikliklər etməlidir. Bunu Türkiyədə tələb eləyir, biz də tələb eləyirik ki, sən birbaşa konstitusiyanda mənim torpağıma iddialı olduğunu yazırsan. Bu konstitusiyanın quruluşu təbii ki, bir dövlət olaraq sən konstitusiyanda mənim torpağıma iddialısansa, bu əvvəl-axır müharibə olacaq yenə də. Yəni sən həm o tərəfdə həm də bu tərəf özünü müdafiə eləmək üçün, yəni biz konkret olaraq. Bundan imtina eləməlidir, imtina da eləmirlər. Düzdür, konstitusiya bir komissiyası yaradıblar, amma məhz məqsədləri o hissələr dəyişməkdir. Biz bunu hələ bilmirik, Ermənistan bunu eləyəcək yoxsa yox. Yəni demək istəyirəm ki, bax dünənki hadisə ki var, bu məsələlər həll olunmuşsa biz heç bilmirik ki, bir saatdan sonra orada yenə nəsə baş verə bilər. Çünki qeyri-müəyyənlik hələ də davam edir. Bu qeyri-müəyyənlik olanda təxribatlara
istənilən beynəlxalq görüşlərdən, tədbirlərdən əvvəl bax bu cür təxribatlar həmişə baş verəcəkdir.